Baxdınız xeyir, Realın Avropa Bürosu xəbər verir. 2021-ci il bütün Avropa üçün peyvənd ili olacaq. Yanvar ayının ilk həftəsindən başlayaraq Avropa Birliyinə üzv olan bütün ölkələr vətəndaşlarına COVID-19 virusuna qarşı peyvəndlərin ilkin dozasının vurulmasına start verdilər. Avropa Birliyində qəbul olunan və istifadə edilən ən çox yayılan peyvənd isə Oxford Universiteti ilə əməkdaşlıq edən İngiliz-İsveç dərman nəhəngi olan AstraZeneca-nın məhsulu olan AstraZeneca Oxford peyvəndidir. Bu peyvənd 29 yanvar tarixində Avropa Dərman Agentliyi və Avropa Komissiyası tərəfindən də rəsmən təsdiqləndi. Avropa Dərman Agentliyi tərəfindən istifadəsi Avropa üçün qəbul olunan digər peyvəndlər isə Pfizer və Moderna peyvəndləridir. Bu peyvəndlərin əslində birinci dozasının vurulması ilə ikinci dozasının vurulması arasında fərqlər də var. Belə ki, AstraZeneca Oxford peyvəndinin birinci dozası ilə ikinci dozasının vurulması arasında 3 həftə, digər peyvəndlərdə isə 4 həftə ara olmalıdır. Əvvəlcə gəlin Benelüks ölkələrinə nəzər salaq, görək bu ölkələrdə peyvəndləmə ilə bağlı vəziyyət necədir? İlk olaraq Niderlanddan başlamaq istəyirəm. Yaşadığım ölkədə Niderlandda yanvar ayının 6-sından başlayaraq vətəndaşlara COVID-19 peyvəndinin ilkin dozasının vurulmasına start verildi. Bugünə qədər olan son statistik rəqəmlərə baxanda isə görürük ki, 500 mindən çox insana Niderlandda artıq peyvəndin ilkin dozası vurulub. Bu rəqəmə 13.600 həkim də daxildir. İlk olaraq bütün Avropa ölkələrində olduğu kimi Niderlandda da ilk cəlb olunan peyvəndləməyə ilk cəlb olunan insanlar risk qrupunda olan insanlar, yaşlılar, səhiyyə işçiləri, tibb personalı, həkimlər, qocalar evlərində çalışanlar, müəllimlər, polislər və yanğın söndürənlərdir ki, bunlar insanlarla sıx əlaqədə olan bir işdə çalışırlar. Daha sonra isə digər vətəndaşların peyvəndləməsinə üstünlük veriləcək. Artıq bugünə qədər Niderlandda 66 mindən çox insana peyvəndin ikinci dozası da vurulub. Fransaya baxdıqda isə görürük ki, Fransa Səhiyyə Nazirliyinin verdiyi son məlumata görə peyvəndləmə kampaniyası başlayandan bugünə qədər Fransada artıq 2 milyondan çox insana COVID-19 peyvəndinin ilkin dozası vurulub. 370 minə qədər fransız isə artıq bu peyvəndin ikinci dozasını da alıblar. Lakin Fransada peyvəndlərin çatışmamazlığı ilə bağlı olan problem hələ də aktualdır və qalır. Bu təkcə Fransada deyil, digər ölkələrdə də var. Biraz sonra bu barədə də məlumat verəcəm. Belçikaya gəldikdə isə görürük ki, Belçikada 341 mindən çox sakinə peyvəndin birinci dozası artıq vurulub. 29 min nəfər isə artıq ikinci doza vaksini də alıblar Belçikada. Mövcud plana əsasən isə Belçikada əhalinin hamısına sentyabrın ayının sonuna qədər peyvənd vurulmalıdır. Və Almanya. Almaniyaya baxdıqda isə görürük ki, Almaniyada bugünə qədər 2 milyon 405 min nəfər COVID-19 virusunun ilkin dozasını alıblar. Bu isə əhalinin 2,9%-ni təşkil edir Almaniyada. Peyvəndin ikinci dozasını alan insanların sayı isə 1 milyon 104 mindən daha çoxdur Almaniyada. İspaniyada isə ümumi olaraq rəqəmlərə baxanda görürük ki, 196 mindən çox insan İspan COVID-19 peyvəndinin artıq ilkin dozası ilə təmin olunublar. İtaliyada vəziyyət necədir? İtaliyada bugünə qədər 2 milyon 881 mindən çox insan artıq peyvəndin ilkin dozası ilə təmin olunublar. İkinci dozanı alan italyanların sayı isə 1 milyon 200 mindən çoxdur. Bunlardan 1 milyon 745 mindən çoxunu qadınlar, 1 milyon 24 mindən çoxunu isə kişilər təşkil edir. Bayaq da qeyd etdiyim kimi Avropa Birliyi ölkələri arasında hələ də vaksinlərin çatışmamazlığı ilə bağlı problemlər var və aktual olaraq da qalır. Elə ona görə də peyvəndləmənin çatışmamazlığının problematik olması həm də Avropa Parlamentində də mütəmadi olaraq müzakirə edilir. Avropa Komissiyasının prezidenti Ursula von der Leyen növbəti çıxışı zamanı parlamentarilər qarşısında bunun olduğunu, ləngimələrin olduğunu və bununla bağlı da çox tənqidlər aldığını etiraf etdi hər kəsin önündə və o bildirdi ki,
gecikmeler var ve bunun niye böyle olduğunu aslında özümüzden soruşmalıyıq. Kütləvi istehsala gelince ise Leyin çok nikbin olduğunu bununla bağlı bildirdi. Çünkü artık kütləvi istehsala başlanılıb vaksinlerle bağlı. Ve bildirdi ki, bundan sonraki çatışmamazlıkların aradan kaldırılacağına inanır. Avropa Birliği'nin resmisi bugüne kadar 26 milyon dozanın Avropa Birliği ülkeleri arasında paylandığını dedi ve 70% insanların ise kalan peyvend almayan Avropa Birliği'ne üzv olan ülkelerin əhalisinin ise 70%'inin bu ilin yay aylarına kadar peyvendleneceklerine ümid etdiyini və buna inandığını da dilə gətirdi. Bugünlük məndə olan Avropadan ən son məlumatlar bunlar idi. Siz isə reala baxmağa davam edin. Hələlik.